deməli, aydın məsələdir ki, bu prosesdə xeyri qisim adam səhlənkər yanaşır işinə, xeyri adam düzgün işləməyib, müxtəlif maraqlar ola bilər. Bu maraqlar çərçivəsində yanaşıb, ən əsası ədalətli yanaşmayıb ki, nəticə etibarilə xeyri sayda narazı kütlə var. Ora aparanda 3 saniyə, 5 saniyə gözümü belə qaldırdılar. Dedilər, görürsən bu yerdə 3 nəfəri, 4 nəfəri, bu 3 nəfəri uzanan ağız aşağı deyib, saldılar aşağı. Onların da arxası zadı, beli zadı eləcə şıram-şıram idi, qan tökülürdü, açılmışdı kürəyi zadı. Neydi ki o meyitler idi, uzatmışdılar, ağız aşağı uzanmışdı. Lüt idilər. Tam lüt idilər, yani şalvar, kursi. Bəli, bəli, ağızı aşağı uzatmışdılar. Onu göstərdilər, mənə dedilər ki, düzünü boynuna almasan, sənin də axırın belə olacaq. Bunu indiki elədi, bundan əvvəlki elədi, dəxli yoxdur. Əgər bir iradə varsa da, misal üçün, Milli Təhlükəsizlik Nazirində də xeyri qisim adamlar həbs olundu. Bu, keçən ildə zaten xeyri qisim adamlar həbs olundu, daxildə işləyən adamlar da. Onda deyək ki, yeni gələnə, yeni köhnənə həbs elədi. Ona görə kimin günahı varsa, deyək ki, belə baxanda deyək, məsuliyyət daşıyan adamlar var. Çünki bunun dövründə olub. Deyək, hərbi prokuror Xanlar Vəliyev. Bunu mən sifətdən tanıdım, sifətdən görmüşdüm. Yəni, şeyi çiyinlərinə baxmadım ki, nədir, rütbəsi nədir. Mən də təzə getmişdim deyə tanımırdım. Bu, onun da ki, elə bir Azər Freedom'da kanala mən baxanda onun şəkilini həmin o kanalda gördüm. Mən bildim ki, o Xanlar Vəliyev. Xanlar Vəliyev, məsuliyyət daşıyan adamdır. Mədəd Quliyev onun dövründə olub, məsuliyyət daşıyan adamdır. Eldar Mahmudov məsuliyyət daşıyan adamdır. Hərbi əks təşkilatın rəisi olub, deyirəm, misal üçün nə deyir, Şirinov. Şirinovdur da səhvələmirəmsə, vəxtidə adı. Bunlar hamısı bütövlükdə belə baxanda, əgər bir problem varsa da, bunu tam aça bilməyibləsə, çözə bilməyibləsə, xeyli sədə kütləvi narazılıq varsa, bu adamlar bir məsuliyyət daşıyır. Söhbət cinayət məsuliyyətindən getmir. Mən bütün Azərbaycan analara xanım deyirəm, mənim balamı bir ananın 7 kilometr yol basa-basa əlimdə, mən qatıq süt pendir atarı satıb bala saxlamışdım. Amma bu məsələlər yenidən cinayət işi qaldırılmalıdır. Və bu xüsusiyyətlər nəzərə alınmalıdır, bütün bu xüsusiyyətlər nəzərə alınmalıdır. Mən bunu deyirəm, biz müharibə aparırıq. Müharibə aparan ölkənin ordusu zorlanmış ordu ola bilməz. Və işçilərlə bunu deyə bilməzsən, bunu zorlanmış ordu gev 44 günü müharibədə belə rəşadət göstərə bilməz, cəsarət göstərə bilməz, belə qalib gələ bilməz. Mümkün deyil, yəni orduya bunu yapmaq olmaz, 767 adam zorlanıb. Belə şey demək olar. Demək olmaz ya bunun. Buraya heç düşmən bizə demir. Nədir düşmüş, o gəlir özünü çıxardı, olmaz axı belə yaxşı. Bu məsələni, yenə deyirəm, hüquqi müstəviyyə gətirmək. Hanı bizim vəkillər, hamısı susturur, hanı bizim hakimlər qaçır. Niyə qaçırsınız? Gətirin qarşıma sübət qoyun. Mən sizdən tərək bilirəm, mən sizə sübdirəm. Mən üstündə qaparıram, siz üstündə qaparmısınız. Sistem istifadə edilib ölkədə gərginin yaratmaq istəyən, ordu nüfuzdan salınmaq istəyən, açıq görünür. Açıq, kör gör, açıq görünür. Hər ənin bir marağı var burada. Mən də hüquqşünasəm, mən deməli, məhkəmə hökmü olmadır, heç kəsə cinayətkar deyə bilmərəm. Heç kəsə deməməlidir. Və öz də bunun üçün də linc eləməməlidir, fərqli fikirlər olmalıdır. Qarşı ortaqda yoldaşınla qızını oradadır. Mən də qızımın 8 yaşı var. Dedi ki, yoldaşınla qızın oradadır, gətirmişik. Yəni, sən əgər bunları boynuna almasan, səni onların yoldaşın qızının yanına 5 nəfər əsgər salacaq. Mən oradan çıxdım, çəkdilər böyrə, mənə qayıtdılar, dedilər ki, bax, oradadır, diqqətdən bax, əsgərlərə səsləndə əsgərlər gəldi qapıya. Dedi, gözlüyün, əsgərlərə dedi, gözlüyün. Əsgər gəldi, mənə qayıtdı, dedilər ki, oradadır. Bax, oxu yenə, dəqiq bil. Aləmə görə mən dedim ki, yəni, ölərəm altdan onlara ləkə vurmaram. Fərqli fikirlər olmalı. Və siz görürsünüz, bir az fərqli fikir söylüyor, linc eləyirlər. Deyir ki, məsələ, üzr istəyirəm, sən özünü zorlasalar, sən belə deyərdin. Heç bir şey görmürəm, heç bir şey yoxdur. Elə bir respublikamızda heç bir qanun qayda qalmayıbdır. Mehriban xanım, bax, bunun xətirini araşdır, mən səndən var, dövlət pul istəmirəm.
Bak bu kızı sağ 21 yaşı var. Siz gelirsiniz, uşaqları evine gelirsiniz, hastalara bakırsın. Mən buna ait değilim. Ben sizden var, bu ev hiç şey istemiyorum. Alaçıda yaşayacağım. Mən hak, adalet istiyorum sizden. Tələb edirəm, hak, adalet istiyorum. Reifin danışığı değil. Bu səpkidə biz mübarizə aparıb problemi çözə bilmərik. Problemi çözməyə mən yeganə yolum deyirəm ki, bəli, Respublika prokuroru buna təzyiq olmalı, buna təsir olmalı. Bunun üçün də şikayətlər olmalı. Mən uşa Avropaya gedirəm. Nəyə görə hardasınız? Niyə səsimizə söz vermirsiniz bizə? Deyirsiniz ki, niyə bu şey efirdə müzakirə edilir? Bu 4 ildə validə ana başda olmaqla döymədiyi qapı, getmədiyi orqan, yalvarmadığı insan yox idi. Ki balasını götürüb, o şəhidimizin, mənim üçün o insanların yoldaşı şəhiddir. Oğlanları şəhiddir. Şəhidin yoldaşı ki balayla fəryad eləyəndə, siz niyə onların üstünə polis götürdünüz? Şəhid olmalıdır, ama şəhid eləməlidir. Efirə çıxıb eyni şeyi 50 dəfə təkrar eləməkdənsə də, bir dəfə şəhid eləmək lazım. Sonra desin, qardaş, bax, mən müraciət elədim, mənim şəhidimə baxmırlar. Bunu deyək. Yoxsa olan hadisəni təkrar bir adam 50 dəfə eyni şeyi təkrar edir. Mən baxmışam efirə, adam rüya ağrıyır. Yox idim içimizdə bir qeyrətlisi. Çəkəydi ay ana, ay bacı. Ayaq saqqal, qadın, başına ağ düşmüş ana, övladını itirmiş ana. Gəl görüm nədir hayalim. Sən Azərbaycan qadını olaraq niyə bu halda? Bizim tələbimizə, sözümüzə səs verin. Salınan bir yeri biz mətbuatda. Uşaq da baxır, qadın da baxır, böyük də baxır, hamı baxır. Olmaz belə. Mən bunun əleyhinəyəm açıqdım. İndi eşidin səsimizi. İndi cavab verin. Verin efir bağlansın. Bir əki qəbul eləmişsiniz, dinləmişsiniz, dərdimizə çare olursunuz. 2 aydır, 3 aydır bu qırğın, bu efir nəyə görə gedir bizim səsimizi eşidir? İndi ver. Onu da çatdıra bilməmişdi, indi çatdırırıq. Verin də. Niyə qarşımıza işgəncə altında şantajla? Bir dövlətdə ana bacı ilə, qızla, övladla bir hərbi qulluqda Azərbaycan kişisi şantaj edilmir. Ay di qeyrətdə, ay şərəfsizdə, qadın qız toxunulmazdır.